oldu ola bilər. Rayko Brejančić və Yurendi qonaqlar cəlmə zərbəsini necə yerinə yetirəcəklər? Bir başa qatlı zərbə, Marto qatlı üstündən keçir. Ricardinho topu qapı qarşısına ötürdü, ancaq o kiper yerindədir. Cavit Çeynav ki, futbolçunun arasından topu ötürmək istədi, ancaq topa çatacaq mı Cavit? Sanki aşırma zərbə, aşırma zərbə ilə sanki topu da bizdə. Rəşad Sadiqov var, top irəli ötürülür, təhlükəli ötürmədi isə Başlıoğlu. Topu qəsirlə, təkrar zərbə imkan vermədilər. Antonov yaxşı oynamışlar, Alexey Antonov topu başı ilə komanda yoldaşına ötürmək istəyir. Ancaq Çukariçkinin müdafiəçisi Lukas Vesentin təhlükəsi oluşturdu hepsinin təhlükəsini. Ziri oyundan kənar vəziyyəti yox idi və İçində gördük, Qəbələnin üstünlüyü var, hesab 2-0'dır. Seyka yel ötürmə yaxşı alır. Zərbə indirildi. Növətən olacaq mı? Alınmadı. Stevanović komandasını hər kepsota qoldan xilas etdi. Yüz faizlik qol imkanı əldə etdi Qəbələ komandası. Epsodun təkrarını izləyirik. Ya Antonov. Bir daha təkrara baxırıq. Getdikcə Qəbələ futbolçuları ara ötürmələrindən də istifadə etməyə başlayıblar. Təhlükəli məqam idi. Təbii qoldan xilas etdi. Hər şey yaxşı qurtardı komandamız üçün. Çünki Çukariçki hesabı açmaq üçün əla imkan əldə etmişdi. Və əlbəttə ki, bu epizodda Dmitri rahat şəkildə çıxdı. Çukariçki futbolçuları müdafiə edən. Hazırda Çukariçkin hücumu təşkil edilir. Stolkovic topladı, 9 nömrəli futbolçunun ötürməsi çox təhlükəli idi. Adi bir toxunuş, qolla nəticə. Üçüncüdən zərbə ilə topu ona daxil edilməli. Bəli, Bezat olsun deyəsən parmağı ilə hər halda topa toxunmuşdu. Və ən qədər topun istiqamətini dəyişdi Bezat olsun, yəni top qapıya doğru da gedə bilərdi. Komandamızın cərmi düşəsindədirlər. Məsələn, 4 növrəli PSG-ni görürük burada. Qapı qarşısında hazırda ötürmə edilir. Az qalmışdı, az qalmışdı ki, Çukariçki komandası hesabı açsın və heç nədən Serbia klubu Qəbələ. Rəşad Sadiqov. Aleksey Kay. Cavid Hüseynov topla irəliyir. Cavid solcuna hava oynayanlar. Mərkəzi topu ötürdü. Tərkəli vəziyyət. Qarabi, Sivan. Qəbələ hesabatı. Oyunun 39-cu dəqiqəsi. Sivan. Afro prezidenti Rövmək Abdullah və Rövmək Qəbələ klubunun prezidenti. Tarih Eydənov ekranlarınıza gəldi və Qəbələ nəayət ki, ona vacib olan qol 39-cu dəqiqədə vurur. Sergey Zinyov hesab açır. 1-0 Qəbələ öndədir. Raman Qriqarçı. Qəbələdir. Çukariçki 0. Bir daha qolun təkrarını izləyək. Həyəcə Cavid Hüseynov bölgüməsindən başladı. Halbuki solcuna hava oynaya bilərdi olma. Düzgün seçim etdi. Mərkəz boynadı. Orada Qaya Mavi Oblan ama müdafiəçi özü də topu qaçırdı. Zinyov digər müdafiəçini keçdi və qarşısı almaz zərbə ilə topu qapıya göndərdi. Qəbələ 1. Çukariçki 0. Bu epizodda Zinyov rəqib müdafiəçi Pesensini Hocamaqdan qəbələnici müdafiə etdirir. Ricardinho, Antonov. Antonov topu Zinyova ötürür. Zinyov cəlməyə daçasa da haqqı. Zinyov qapı zəlməyə qola. Zinyov! 2-0! Sergey Zinyova qola. Bunu kubledir Sergey Zinyov. Çox gözəl qol vurur Sergey Zinyov. 2-0! Qəbələ 2-0 hesabı ilə öndədir və burada. Həqiqətən də çox gözəl zərbə idi. Daxil oldu uzaq küncə. Dəqiq zərbə endirdi. Effektli zərbə. Afa prezidenti Rövmək Abdullah və eləcə də Qəbələ futbol klubunun prezidenti Tarih Heydərov futbola çox sevinirlər. 2-0. Bir qədər
əvvəl haqqında bəhs etdiyi mövzu, liderliyi mövzusu Zinyov yenə də hər şey üzərində götürdü. Düzgün seçim etdi bəlkə də, çünki faktiki olaraq, yəni hər şey qolla nəticələnib, deməli düzgün seçimdir bu. Və Zinyov bu dəfə də məsuliyyəti üzərində götürdü və vacib bir anda gözəl qol vurdu. Qəbələ 2, Çukariçki 0. 54-cü dəqiqə, Qəbələ artıq 2-0 hesabı ilə öndə.